Bildiyimiz kimi 2008-ci ilin iyulun 1-dən başlayaraq Azərbaycanda yaşayan az təminatlı xaricilər də ünvanlı sosial yardım alır. Lənkəran rayon Sosial Müdafiə Mərkəzinin müdür müavini Fariz Muradov bildirdi ki, bunun üçün də əcnəblərin Azərbaycanda daimi qeydiyyatı olması əsas şərtlərdən biridir. Əvvəl sosial yardım haqqında qanuna görə ümumiyyətlə xarici vətəndaşlara sosial yardım verilmirdi. Ancaq 2008-ci ildəki dəyişikliklərə görə elə bil xarici vətəndaş miqrasiya idarəsindən keçəndən sonra bir illik şəxsiyyət vərəqəsi alırsa, yəni Azərbaycanı, yenə də o ailə tərkibində sayılmır. Onun gəlirləri nəzərə alınır, ancaq ona verilmir. Fariz Muradov bildirdi ki, belə vətəndaşların çoxu azərbaycanlılarla ailə quraraq burada yaşayanlardır. Müsahibimiz onu da əlavə etdi ki, əvvəllər yardımlar verilərkən xaricilərin hansı ölkədən olmasına fərq qoyulmurdu. Burada əsas meyar kimi əcnəbilərin gəlirləri və yaşayış şəraiti götürülürdü. İndi isə bu şərtlər də Azərbaycanın tərəfdar çıxdığı beynəlxalq müqavilələr və bu qanunda müəyyən edilmiş qaydalara uyğun olaraq yerinə yetirilir. Bizim əsasən SNQ ölkələri ilə müqaviləmiz var, Ukrayna, Rusiya, yəni orada qarşılıqlı müqaviləmiz var. Ancaq ondan asılı olmayaraq, əgər yenə dediyim ki, miqrasiya idarəsindən keçirsə, 5 illik yəni bizə müvəqqəti şəxsiyyət vərəqəsini alırsa, özü o ailə tərkibində sayılır və ona da sosial yardım veririk biz. Bu ilin yanvar ayından 300 nəfərdən artıq ailəyə yardım edildiyini deyən müdür müavinə, son 6 ay ərzində rayonda 1756 nəfərə ünvanlı sosial yardım verildiyini və hazırda Lənkəranda ünvanlı sosial yardım alanların arasında əcnəblərin olmadığını bildirdi. Günay Əlizadə, Üsal Yaqubov, Xəbər Xətti.